Ermənistan hakimiyyət nümayəndələri özlərini alçatmaqdan, hər məsələyə görə Moskvaya yalvarmaqdan yorulmadılar. Baş nazir Nikol Paşinyan müharibə günlərində Rusiya prezidenti Vladimir Putini telefon zəngləri ilə bezdirmişdi. İndi də Ermənistan prezidenti Armen Sarkisyan növbəyə dayanıb. Sarkisyan bugün Putinə məktub göndərib. Bu fikirləri Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq İlxan Şahinoğlu Ermənistan prezidenti Armen Sarkisyanın Rusiya prezidenti Vladimir Putinə göndərdiyi məktubu şərh edərkən deyib. Məktubun mahiyyəti budur ki, Sarkisyan Putinin Ermənistanla Azərbaycan arasında sərhədin müəyyənləşməsində yardım etməsini istəyir. Sarkisyan məktubunda müharibənin dayandırılmasına görə Putinə bir daha minnətdar olduğunu yazaraq sərhəd məsələsinə də toxunub. Təəssüf ki, Ermənistanla Azərbaycan arasında sərhədin müəyyənləşməsində təhlükə yaradacaq mübahisələr yaranıb. Yeni gərginlik ocağının yaranmaması məqsədi ilə sizin köməyinizə ehtiyacımız var. Bir dəfə güzəştə gedib Rusiya sülh məramlılarının bölgədə yerləşməsinə razılıq verdik. Sərhəd məsələsinə üçüncü dövlətin qarışmasına imkan verməməliyik. Ermənilər işğal altındakı əraziləri itirdilər. İndi də sərhəddən nəsə qoparmağa çalışırlar. Buna imkan verə bilmərik deyə İlxan Şahinoğlu vurğulayıb.